Azərbaycan həm qoşulmama hərəkatı, həm COP prosesi zamanı, həm Şanxay Əməkdaşlıq Təşkilatı, bu yaxınlarda BRICS təşkilatına da maraq göstərmişdi. Bundan savayı bizdə pandemiya dövründə də 80 ölkəyə yardım verilməsi, bütün bunlar gözəl nümunələrdir ki, Azərbaycan bütün qitələrlə, bütün ölkələrlə çox qarşılıqlı əməkdaşlıq, balanslı siyasət aparır və fayda da qazanır bundan. Növbəti sualımı mən millət vəkili Tural Gəncəliyevə ünvanlamaq istəyirəm. Tural müəllim, Avropa məkanında çox böyük dəyişikliklər baş verir. Həm Ukrayna-Rusiya müharibəsi, həm yeni ABŞ administrasiyasının NATO-ya olan mövqeyi, həm Avropa İttifaqının daxilində olan proseslər. Siz Azərbaycanın gələcəyini necə görürsünüz bu məkandan, bu təşkilatla və Azərbaycan Avropa İttifaqına, Avropa Evroatlantik təşkilatlara inteqrasiyasının perspektivini necə görürsünüz və hal-hazırda bizim münasibətlərimiz hansı çətinliklər yaşayır? Bu barədə sizə sual vermək istərdim. Çox sağ olun, çox maraqlı sualdır. Məsələn, Cənab Prezidentin iştirakı ilə ADA Universitetində keçirilən forumda da məhz Avropa istiqaməti də müzakirə olundu. Hesab edirəm ki, elə forumun mövzusunda olduğu kimi, yəni əsas mövzu başlıqda olduğu kimi yeni dünya nizamına doğru mən hesab edirəm ki, Avropa İttifaqının, Avropa qitəsinin rolu zəifləyəcək və daha çox bu böhran içərisində olan bir güc mərkəzi kimi görünür. Hal-hazırda hətta ABŞ-ın Trump administrasiyasının Avropa İttifaqına qarşı xüsusilə açdığı ticarət müharibələri Avropanın nə qədər zəif və nə qədər ixtilaf içərisində olduğunu göstərir. Avropa İttifaqı institutlarının özünün arasında da sizin qeyd etdiyiniz kimi Rusiya-Ukrayna münaqişəsi istiqamətində fikir müxtəlifliyi var. Həmçinin Avropa institutlarının uzun illər ərzində, 30 il ərzində Ermənistan-Azərbaycan keçmiş münaqişəsi ilə bağlı da ədalətsiz mövqeyi həmişə üzdə olmuşdur. Biz dəfələrlə Avropa Şurası Parlament Assambleyası olsun, Avropa Parlamenti olsun və digər institutlar olsun ki, bu institutlardan 200-lü riyakar siyasətin şahidi olmuşuq. Və təbii ki, mən hesab edirəm ki, Avropa istiqamətində bizim təbii enerji təhlükəsizliyi, transport və kommunikasiya xətlərinin şərqdən qərbə getməsi istiqamətində əməkdaşlıq davam eləyəcək. Ancaq bunu bir bütöv Avropa İttifaqı kimi yox, artıq daha çox Azərbaycanla strateji əməkdaşlıq müqaviləsi imzalayan 9-10 Avropa İttifaqı ölkəsi Sevil xanımın dediyi kimi bu istiqamətə davam eləyəcəyik. Və üstəgəl mən düşünürəm ki, biz müstəqilliyimizi əldə etdikdən ilk gündən biz qeyd etmişdik ki, Avro-Atlantik inteqrasiya prosesində biz bir tərəfdaş kimi, bir əməkdaş kimi özümüzü görürük. Ancaq heç vaxt Avropa İttifaqının üzvü olmağa can atmamışıq. Çünki Azərbaycan həmişə özü müstəqil siyasət yürüdüb, müstəqil vizyonu olub. İstər milli liderimizin dövründə onun apardığı o çox şaxəli, çox qütüblü xarici siyasət, eyni zamanda Cənab Prezidentin hal-hazırda bu siyasəti davam etdirməsi artıq Azərbaycan elə bir güc mərkəzinə çevrilir ki, Azərbaycan hansısa bir siyasi, hərbi, iqtisadi bloka qoşulmağa ehtiyac yoxdur. Tərəfdaşlar özləri gəlib Azərbaycanla əməkdaşlıq etmək, Azərbaycana yaxın olmaq istəyirlər. Bu da göz önündədir. Yenə də Avropa İttifaqının 27 ölkəsindən 1/3 Azərbaycana can atır. Azərbaycan bugün bütün dünyanın dediyimiz kimi diqqətini cəlb eləyir. İstər ABŞ, istər Çin, Rusiya, Türkiyə bizim qonşuluğumuzda. Yəni bu günləri Avrasiyanın heartlandı, Avrasiyanın ürəyi dediyimiz məkan Azərbaycandır. Azərbaycan həm qoşulmama hərəkatında, həm Avropa istiqamətində, həm İslam Əməkdaşlıq Təşkilatı, həm Türk Dövlətləri Təşkilatı söz sahibidir. Mən hesab edirəm ki, bu çox şaxəli siyasət də artıq yeni dünya nizamında Azərbaycanın rolunu hamı qəbul edir. Azərbaycan liderinin rolunu və gücünü hamı qəbul edir. Tamamilə düzdür. Hörmətli Jalə xanım, yenə sizə bir sual vermək istirdim ki, biz müzakirəmizdə mütləq Ermənistanın işğalçı siyasətinə toxunmalıyıq və son sülh danışıqlarına da toxunmalıyıq və bizi sevindirən faktordur ki, Azərbaycan dünyada yeganə ölkədir ki, öz itirilmiş torpaqlarını qaytarıb, ərazi bütövlüyünü bərpa edib. Mən istərdim sizə belə bir sual verəm ki, həm konfrans zamanı, həm konfransdan sonra ekspertlər sülh prosesi barədə maraqlanırlar ki, biz nə zaman
bu sülh prosesini bitirə bilərik və hansı şərtlər var ortada, nə üçün biz bunu imzalaya bilməmişik bu günə kimi və gələcəkdə Cənubi Qafqazın inkişafı üçün sülh prosesi nə verə bilər? Sizin fikirlərinizi öyrənmək istəyirəm. Bu gün sülh müqaviləsinin imzalanması birinci növbədə Azərbaycana yox, Ermənistana lazımdır, onun xalqına lazımdır. Gələcək inkişafı üçün və ümumilikdə bölgənin əmin-amanlığı üçün bu əhəmiyyətli bir prosesdir. Və ümumiyyətlə bu ötən 5 il ərzində baş verənlər davamlı olaraq separatizm meyllərinin burada özünü göstərməsi və bu gün də hələ də Ermənistanın silahlanmaya davam etməsi və bunu bəzən gizli və çox vaxt da açıq bir şəkildə həyata keçirməsi və təəssüflər olsun ki, bir çox dövlətlərin də və belə deyək ki, qurumların da bu məsələdə onu dəstəkləməsi əlbəttə ki, bizə bunu deməyə əsas verir ki, cənab prezidentin söylediyi kimi biz əmin ola bilmərik. Yəni tamam, bu sülh müqaviləsi, sülh artıq bərqərar olub, biz zəfər çalmışıq. Amma bölgənin əmin-amanlığı üçün, bölgənin daha rahat, daha stabil bir şəkildə inkişafı üçün əlbəttə ki, bu sülh müqaviləsi çox əhəmiyyətlidir. Sülh müqaviləsinin şərtlərinə əməl edərək birinci növbədə sülh müqaviləsinin imzalanması düşünürük ki, sadəcə Azərbaycanın deyil, birinci növbədə yenə də deyirik ki, elə Ermənistanın özünün, bölgənin və nəhayətdə dünyanın əmin-amanlığı, stabilliyi deməkdir və daha da inkişaf etməsi deməkdir. Və açıq şəkildə cənab prezident söylədi ki, artıq bundan sonra top Ermənistandadır. Bir daha bu ifadəsi ilə bütün dünyaya bəyan etmiş oldu ki, Azərbaycan üçün sülh müqaviləsini imzalamağa heç bir əngəl yoxdur, heç bir problem yoxdur. Əgər problem varsa, əgər əngəl varsa, əgər belə deyək ki, ikiyüzlü siyasət varsa, bu qarşı tərəfdən irəli atılır bu kimi meyllər. Eyni zamanda onları dəstəkləyən, bugünə qədər də deyək ki, Azərbaycana qarşı, sülhə qarşı, ədalətə qarşı həm açıq, həm də gizlin şəkildə səfərbər olaraq siyasət həyata keçirən dövlətlərə və onların qurumlarına aiddir. Azərbaycanın mövqeyi bugün bütün dünyaya sülh, demokratiya, əmin-amanlıq, sabitlik təmin etməkdən ibarət. Təşəkkür edirik Jalə xanım. Doğrudan da Ermənistanla sülh prosesi çox maraqlı məqamlardan keçir və biz ümid edirik ki, bu proses tamamlanacaq və bölgəmizdə sülh olacaq. Hörmətli Sevgi xanım, bir sual sizə vermək istəyirəm ki, biz keçən il həm Azərbaycanlı ekspertlər, həm xarici ekspertlər COP sammitinin uğuru barədə danışdılar və Azərbaycanın həm tək regionda yox, dünya məsələlərində, iqlim məsələlərində, bizim planetimizin gələcəyi həll edən məsələlərdə çox böyük töhfəsini vurğuladılar. Siz bu COP sammitinin uğuru barədə nə deyə bilərsiniz? Azərbaycan bu sammitdən sonra hansı diplomatik dividendlər qazandı? Hansı yeni əlaqələr yarandı? Misal üçün, mən keçən ay gördüm ki, 3 ya 4 Afrika prezidenti Bakıya səfər etdi. Azərbaycanla artıq yeni ölkələr, əlaqələr yaradırlar. Ada ölkələri bizimlə əməkdaşlıq edirlər. Siz COP sammitinin sonrakı dövrünü necə qiymətləndirirsiniz? COP29 kifayət qədər uğurlu bir konfrans oldu və COP29-u uğurlu edən təbii ki, onun nəticələridir və maliyyə razılaşmasının imzalanması düşünürəm ki, COP29-un uğurunun bəlkə də zirvəsi idi. Bildiyiniz kimi, bundan əvvəl keçirilmiş COP konfranslarında heç bir halda bu razılaşmanı əldə etmək, onu imzalatdırmaq mümkün olmamışdı. Çünki tərəflər arasında çox ixtilaflı mövqe var idi və çox israrlı bir mövqe var idi. Amma düşünürəm ki, Azərbaycanın elə qoşulmama hərəkatındakı uğurlu liderliyi bu məsələdə də bir impuls oldu və bildiyiniz kimi dünyada dövlətləri inkişaf səviyyəsinə görə, yəni 3 qrupa bölürlər. Bunlar az inkişaf etmiş ölkələr, inkişaf etməkdə olan ölkələr və inkişaf etmiş ölkələr. Məsələ burasındadır ki, inkişaf etmiş ölkələr baxmayaraq ki, onlar dünyanın qlobal iqtisadiyyatının əhəmiyyətli bir hissəsinin daşıyıcılarıdırlar. Amma daha çox havanı çirkləndirən ölkələr kimi onlar az inkişaf etmiş ölkələri göstərirlər. Bəli, bu ölkələrin böyük bir qismi resursla zəngindir. Onlar industrial baxımdan inkişaf edirlər və təbii ki, onlar atmosferin, ətraf mühitin zəhərlənməsində müəyyən qədər yüksək daha paya malikdirlər. Amma Azərbaycan tərəfi bunu açıq şəkildə, yəni belə bir platforma formalaşdırdı ki, orada söyləsinlər ki, əslində istehsal prosesi ilə kim məşğul olur və
atmosferə atılan tullantıların böyük bir qismi kimin üzərinə düşür? Belə olan halda biz təbii ki, ədalətli bölgüdən və bu prosesə töhfə verəcək ölkələrin öz üzərinə götürdükləri məsuliyyətin maliyyələşməsində də kifayət qədər, belə deyək, rasional iştirakçılığının təmin olunmasından danışırıq. Ona görə də düşünürəm ki, COP29 konfransında baxmayaraq ki, bir gün uzadıldı, yəni bunun özü də məsələnin nə qədər aktual və nə qədər ağrılı olduğunu göstərdi. Amma nəticə etibarilə Guterresin, BMT-nin baş katibinin bir daha Azərbaycana bağlanış konfransına gəlməsi və Azərbaycanı təbrik etməsi və onlar onu breakthrough adlandırdılar. Bu həqiqətən də böyük bir nəticə idi və sıçrayışlı bir nəticə idi. Yəni bunu mən düşünürəm ki, daha düzgün təyin etdilər beynəlxalq birlik tərəfindən və COP29-a göstərilən diqqət, burada iştirakçıların say tərkibi, baxmayaraq ki, bundan əvvəl biz qara PR kampaniyasının aparılması Azərbaycana qarşı, xüsusilə COP29-un neft-qaz istehsalçısı olan dövlətdə keçirilməsinin məntiqsizliyi barədə, yəni əslində çox məntiqsiz fikirləri eşidirdik. Amma nəticə düşünürəm ki, Azərbaycanı sevməyən qüvvələri məyus etdi. Qısaca olaraq istərdim həm Zaur müəllimdən, həm Tural müəllimdən soruşam ki, bizim ADA Universitetimizdə keçirilən konfransda ən mühüm məsələlərdən də biri Türk dövlətlərinin təşkilatının gələcək perspektivası və orada cənab prezident çox maraqlı bir cümlə dedi ki, mən istərdim Türk Dövlətlər Təşkilatı beynəlxalq arenada vahid bir aktiv bir rola malik olsun və bəzi beynəlxalq məsələlərdə, qlobal məsələlərdə vahid mövqedən çıxış etsin. Bu barədə istərdim Tural müəllim sizdən soruşam və Suriyada baş verən dəyişikliklər və ərəb dünyasında baş verən dəyişikliklər Azərbaycanın Suriyada rolu, ondan savayı bizim deməli ərəb ölkələrinin şirkətləri ilə yaşıl enerji layihələrimiz və ümumiyyətlə ərəb dünyasının inteqrasiyasında Azərbaycan necə orada iştirak edir, necə əməkdaşlıq edir, bu barədə Zaur müəllim qısaca siz də öz fikirlərinizi bildirərdiniz. Tamam, buyurun. Birincisi, cənab prezidentin çıxışında strateji xətt məhz yeni dünya düzəninə biz nə cür gedirik və bizim dostlarımız, bizim tərəfdaşlarımız nə cür gedir? Güclü şəkildə getməliyik, daxil olmalıyıq. Ona görə bizə ən yaxın olan Türk dünyası, Türk evidir və cənab prezident onu sizin dediyiniz kimi xüsusi vurğuladı ki, Türk Dövlətləri Təşkilatı hazırda artıq formalaşmaqda olan yeni dünya prosesində, nizamında öz yerlərini tutmalıdırlar. Bu iqtisadi, humanitar və soft power dediyimiz mədəniyyət elementləri ilə yanaşı hard power, yəni ki, güclü siyasi, hərbi birlik kimi formalaşmaq lazım. Çünki biz xəritəyə baxsaq, coğrafiyaya baxsaq, yəni bu Çin, artan gücü Çin var, Rusiya var, bir tərəfində Avropa İttifaqı var, Avrasiya, yəni çox böyük bir məkandır. Burada müxtəlif güc mərkəzlərinin rəqabət apardığı bir platformadır. Ona görə biz düzdür, hamı ilə əməkdaşlıq istəyirik, hamı ilə dost oluruq. Ancaq eyni zamanda biz güclü olmalıyıq ki, bizi hörmət etsinlər, bizi qarşılıqlı bərabər tutsunlar və ona görə də Azərbaycanın Türk dünyasında liderliyi, məhz cənab prezidentin, Türkiyə Cumhurbaşqanının liderliyi altında çox gözəl proses gedir. İnşallah ki, bu öz məntiqi nəticəsinə çatacaq. Mən əminəm ki, yeni dünya düzənində Türk dünyası xüsusi yer tutacaq. Təşəkkür edirəm Fariz müəllim. Məlum olduğu kimi Bəşər Əsəd rejimi devrildikdən sonra, Bəşər Əsəd ölkəni tərk etdikdən sonra artıq Suriyada yeni bir reallıqlar formalaşmağa başladı və bu prosesdə qardaş Türkiyə mühüm rol oynadı və qardaş Türkiyə ilə birlikdə Azərbaycan da bu proseslərə qoşuldu. Suriyanın humanitar məsələlərdə Suriyaya yardım göstərmək məsələlərində Azərbaycan müvafiq addımlar atıla biləcəyini bəyan etdi. O cümlədən cənab prezidentin Antalya diplomatik forumu çərçivəsində Suriyanın müvəqqəti prezidenti Əhməd Aşşara ilə görüşünü də xüsusi olaraq qeyd etmək lazımdır ki, bu da Suriya ilə Azərbaycanın gələcək əməkdaşlığı ilə bağlı gələcək planları müəyyənləşdirildi. Həmçinin görüş zamanı cənab prezident Suriyanın müvəqqəti prezidentini Azərbaycana səfərə dəvət etdi. Suriyada səfirliyimizin artıq bərpa olunması da ikitərəfli əməkdaşlığın gələcəkdə inkişafından xəbər verir və hesab edirəm ki, Azərbaycan qardaş Türkiyə ilə birlikdə Suriyanın bərpası prosesində, o cümlədən humanitar məsələlərdə yaxından iştirak edəcək. Təşəkkür edirik. Bizim müzakirəmiz sona çatdı və mən xüsusilə qeyd etmək istəyirəm ki, bizim hörmətli millət vəkilləri Azərbaycanın dünyada artan diplomatik rolu haqqında danışdılar, bizim iqtisadi layihələrimiz haqqında danışdılar və belə görünür ki, doğrudan da dəyişən dünyada, çox
böyük belə deyək də dəyişikliklər baş verən dünyada Azərbaycan həm stabil ölkə olaraq qalır, həm də diplomatik münasibətlərini də və diplomatik belə deyək gücünü də artırır. Bu da bizim ölkəmizin gələcəkdə də inkişafına zəmin yaradır. Təşəkkür edirik hörmətli millət vəkilləri. Ümid edirik ki, belə müzakirələr gələcəkdə də davam edəcək. Sağ olun.